Mən İmanov Mahir, İrandakı Azərbaycan Respublikasının səfirliyinin mühafizə əməkdaşıyam. 27 yanvar növbəni təhvil verəndən sonra biz ərazini gəzirdik ki, təzə nəsə olub eləyən də xəbərimiz olsun. Ərazini gəzdiyimizdən sonra rəhbərlə bir yerdə səfirliyə getdik. Mən Tağıyev Vasif Natiqoğlu 27 yanvar 2023-cü il tarixində Tehran şəhərində yerləşən səfirliyimizdə baş verən hadisə ilə bağlı biz səhər saat 8 xidməti təhvil aldıq. Monitorlardan əraziyə nəzarət edildiyimiz vaxt Saipa markalı maşının yaxınlaşdığını gördük. Səfirliyə daxil olanda 2-3 metr girməmişdi içəri. Qəza səsi eşitdik. Döndüm dala qapını açdım ki, reaksiya verim ki, nəsə bir ki, lazımdır bu səfirin qabağında elə hadisələr hər tərəf baş verib eləmir də. Bu zaman Mahir İmanov və Orxan Əşərov çöldən içəri daxil olurdular. Bunların arxasında bunları mən belə fikirləşəm. Bu ölürdü. Yəni, bunları saxlamağı ilə, maşın düşməyi ilə qəza törətməyi eyni anda baş verdi. Və əli silahlı bir nəfər polisə işarə göstərərək binaya silahla atəş açsa girərək hadisə törətdi. Orada mən vurğulamaq istəyərdim ki, diplomatik polisin vəzifəsində diplomatik nümayəndənin və diplomatların toxunulmazlığı mühafizəsini təşkil etməlidir. Polis orada ona reaksiya verməyərək, heç bir reaksiya göstərməyərək geri qayıdıb kabinkasında oturur. Məlumat üçün də demək istəyirəm ki, polis də tam orada, tam qayaboy şəkildə silahlı, avtomatlı və dubinkalı olur. Mühafizəni təşkil edirlər, ondan ötürü. O ani momentində istər-istəməz özündə görürsən də bu moment olurdu orada. Polis heç bir reaksiya verməyə, bunun qarşısından ata-ata elə gəlib keçir. Polisin baxmayaraq ki, orada silahı da var, kalaşnikov, tapancası, rasiyası var. Heç rasiya ilə də xəbər vermir ki, bəs səfirin qarşısında belə bir hadisə baş verir. Qapını bağlamaq istəyəndə gördüm ki, bir şəxs silahla bizim qapıya tərəf gələ-gələ bir addım atdıqdan sonra başladı atmağa. İlk olaraq girişdə Orxan Əsgərovun kürəyinə vurur. Mən özümə bir mövqe seçmək istəyirəm ki, vaxtıdan ki, çəkiləm və bunun üstünə dərdən bulunub silah alam. Biz sürətli mühafizə postuna daxil oluruq Orxan Əsgərovdan ki, orada müqavimət göstərmək üçün bir şey götürək. Bu da ata-ata yerlə gəlir dalımıza. Hiss elədim ki, sağda Orxan yıxıldı. Orxan yıxıldı. Bu birisi şəxsin də elə bil ki, bu atırdı, davamlı atırdı dalımızdan, kəsildi bu atəşlər. Döndüm, baxdım ki, Vasif onu ucu tutub. Səfirimizin binası həm xidməti, həm də yaşayış binasıdır. Orada
6 ailə yaşayır. Mən və Mahir İmanov da həmin binada yaşayırıq. Bizdən əlavə 4 ailə xanımları ilə, uşaqları ilə bərabər yaşayırlar. Mən belə başa düşürəm ki, bunun fikri hamını öldürmək idi. Çünki bu tam hazırlıqlı gəlmişdi. 2 dolu magazin, avtomat Kalaşnikov, bir də tapanca və bir də mantrovka, benzin doldurmuş şişələr maşını yandırmaq üçün, binanı yandırmaq üçün, kubalt, hər bir şey maşında tam hazırlıqlı gəlmişdi. Bu ilk ateşin o əskərova açandan sonra mən bunun üstünə cümub, mən bunu tutub silah təhsilat etmək istəyəndə bu bir ateş açdığı yerə getdi, ikinci ateş açandı mənim çiynimdən dəydi. Yenə də özümdə güc topladım ki, binada ailə yaşayır. Eyb yox, mənə bir şey olsa da uşaqlara, ailəyə bir şey olmasın. Bunu mən bacardığım qədər çölə atmaq istəyirdim, polisə təhvil vermək istəyirdim. Və bunu tutduğum anda, yəni polislə aramızda olan məsafə qapı ilə heç 10 metr bəlkə yox idi. Qışqırırdım polis köməklə. Fars dilində, Azərbaycan dilində. Elə özüm istərdim, durum gedim, vasifə köməkliyim. Onda hiss elədim ki, sol ayağımdan güllə yarası almışam. Ayaq işləmir. Mühafizə yoldaşımız Vasif ani moment bir hərəkət eləməsəydi, orada çox böyük bir faciə çıxacaqdı. Orada həm səfəri idi, həm də ki, yaşayış evləri var. Orada 6 ailə yaşayır. Polisdən heç bir səs olaraq yox idi. Mən bunun qapının ağzına qədər gətirdim. Rapiskan aparatının arxasından bununla mücadilə elədim ki, mən bunun üzərindən maqazini çıxardım. Maqazini çıxardığımda əlim zədələr gördü. Əlimi divara çırpırdı ki, mən maqazini çıxartmayım. Maqazini çıxardıb arxa cibimə qoydum. Bildiyimiz kimi güllədə maqazin çıxandan sonra bir güllə qalır. Həmən gülləni dirədə alnıma ki, buradan da Azərbaycan dinləyə qulağıma dedi ki, səni öldürəcəm, hamımızı öldürəcəm. Mən də dedim, bacarmazsam. Əlimlə avtomatı önə itələdim, həmən o lillədə qalan bir güllə tabana dəydi. Tabana dəydikdən sonra üzümə baxıb elə gülümsəyərək, tələsmə, sənə göstərəcəm. Sol cibinə əlin saldı, tapancanı çıxartdı, çənəmdən dirədi. İç gülləsini heç gözləmədən həmən tətiyə bastı. Çənəmdən dirən güllə gözünün altından çıxdı. O tapancanı da axırda qapın tinində təhvil verildi, zül təhvil alındı. 18-20 dənə də dolu magazin. Mən bununla yenə də mücadilə elədim. Çölə atıb, orada bizim qapımız elektron olduğu üçün, damofon olduğu üçün, elektron olduğu üçün onu mexaniki rejimə keçirdim və bunu atdım bayra. Bu polisi baxdım ki, putqasında yoxdur. Polis artıq öz yerini tərk edib, yoxdur həmin ərazidə. Düşünməzdim ki, bu yəni ikinci səfər maqazinə doldurar, təzdən bir də gələr. O çarəsiz qalıb qapını aça bilmədiyi üçün ailələrin yaşadığı mənzillərin balkonlarına, güllərinə ateş açıb.
İkinci, üçüncü mərtəbənin pəncərələrinə, balkonuna güllə izləri, AKM-lə, avtomatla atılan güllənin izləri var. Hələ yaşayan vətəndaşlar fikirləşirdilər ki, bəlkə bu pəncərə ilə yaxın olduğu üçün məsələ qorxurdular ki, birdən pəncərədən girər əraziyə. Bu rahat maşına gedər, pulunu bayaboy maqazin doldurar, geriyə gələr. Bu həmən ərəfədən mən içəri girdim, Orxan Əsgərova ki, Orxan müəllim, ailən sizə ehtiyacımız var, qalxın, kömək eləyin. Baxdım ki, artıq gecdir. Sinəsinin qoftasını qaldırdım ki, kürəyinə, ürəyin üstündən yumru gülləyiz var, artıq itirmişik. Mahir də qolundan və ayağından güllə yarası ilə arxa tərəfə keçmişdi. Artıq Mahir çox yaralanmışdı. Çox güllə atdı. Qoluma tutdu. 3 dənə qol yarasıdır məndə. Sol ayağım onsuz da yaralı idi, o işləmirdi. Bir də ki, sağ ayağımı diz qapağına sürtdü. Mən çalışırdım ki, həm o həmən o cinayəti eləyən binəyənə girməsin, nə də Mahirə dərzən bir də güllə vurmasın. Heç kəsə, nə binədə yaşayanlara. Baxdım ki, qapıya güllə səsləyə gəlir. Düşündüm ki, yox, bu artıq ikinci səfə gəlir. Qapının sol tərəfində olan boşluq hissədən içəriyə, səfilimizin içərisində atəşə başladı. Dayanmadan ki, özünə yer açırdı ki, görüntü olsun. Orada Reşid Qağın arasından lüləni keçirdi avtomatın. Mən pləkən ətəyində dayanmışdım aşağıda. Məni atırdı dayanmadan. Görürdü ki, patronu boşu-boşuna gedir. Qulaltı götürdü maşının qapını qırdı, girdi içəri.
və artıq içəri girəndə mən ikinci mərtəbəyə qalxdım ki, ailə yaşayan korpusa girməsin. Çünki orada elə bir səs-küy var idi ki, indiyə kimi qulağımdadır. Ailələr qışqırırdı, uşaqların qışqırıq səsləri, xanımların qışqırıq səsləri. Mən çalışırdım, güc toplayam ki, onları xilas eləyəm. Yəni, Mahir yaralanmışdı, Orxan Əsgərov şəhid olmuşdu, tək qalmışdı. İkinci mərtəbəyə qalxıb yanıq söndürən balonda əlmə aldım ki, əgər içəri daxil olsa, bundan nəsə bir müdaxilə göstərəm, onun qarşısını alam. Təbii ki, düşündüyüm kimi də oldu. Gəldi, içəriyə keçdi. İçəriyə keçəndə Bilyanın biləkəndinə yaxınlaşmaq istəyəndə mən yanıq söndürən balonda onun başına vurdum. Kadrada gördüyünüz kimi də burasında qan olan həmən balonun izidir. Bu biraz dala çəkildi. Mənim yerimə bəlli oldu deyə, bu bilmirdi mən yuxarıda. Atdan yuxarı başladı Kalaşnikovdan atəş atmağa, dayanmadan atırdı. Mən də istədiyim oydu ki, bu atsın, bunun gülləsi azalsın ki, tamam, qutarandan sonra bunun üstünə zonaram, bundan əlbəxtlısı döyüşüb, bunu mən yenə çölə atarım. Haradasa 20-25 patrona qədərin saydım, artıq ondan ələsi saya bilmədim ki, bu atdı, daşa, divara vurdu. Biraz irəcəyəm üçün də ikinci balonu atdım bunun üstünə, gördüm, bu çıxdı çölə. Çıxandan sonra diplomatların evinin pəncərəsindən aşağıya baxdım. Polis də gəlmişdi. Polisə iki təhvil olmaq istəyəndə ki, gəl götür, mənlə qutardı bu qədər. O, övqatli ilə istədi maşını yandıra. Maşını yandırmaq istəyəndə əlinə töküldü, nə oldu bilmirəm. Həmən oradakı diplomatik polis bu boyda 40 dəqiqə, 50 dəqiqə orada olan hadisəyə reaksiya vermədi. Amma sırada yanıq söndürənən onu söndürdü. Yəni, mənim yadımda qalan budu səhər eləyəcək. Onu yanıq söndürəndən söndürdü. Necə olur ki, sən 40 dəqiqədir burada atışıma gedir binada, şəhidimiz var, reaksiya vermirsən, bircə dəqiqə o özün Səhvliklə əlinə od düşdü, yandı, sən onu söndürdün. Mən fars dilində dedim ki, ağa, O cinayət kəldi, bəbəri xaric mikonəm. Farsda yəni ki, o cinayət törətdi, onu tutun. Polis mənə dedi ki, ağa, nə rahat, nə şod, bəbərəm. Nə rahat olma, götürəcək. Dedim, ağa, nə zaman, ki, zaman, bəbəri. Çox rahat idi polisdə. Yəni, mən deyəm ki, mən ondan türk dilində danışdım, Azərbaycan dilində. Yox, fars dilində dedim ki, o tam anlasın. Çox rahat onunla deyənmişdi. Sanki, yəni, hansısa bir növbəti komandanı gözləyirdilər ki, irəli geçsinlər, yəni necəsə. Və həmən o cinayətkar altdan yuxarı mənə Azərbaycandır. Təkrar hamı sözlər deyərək, hamınızı bir-bir gəlmişəm, öldürəcəm. Hamınızı öldürəcəm, bir-birizlə sağ bıraxmayacam. Kişiliyin çatır, düş kəbirə yanma. Dedim, gəlirəm, gözlə gəlirəm. Mən həmən balkondan çıxdım, pələkənlə düşərək gəldim, qapını açdım çölə. Bir də yaxından polisin üzünə baxaraq dedim ki, ağa, bəbəri, şəhid mahəs, bizim şəhidimiz var deyirəm, şəhid elədir, götürün onu.
yenə reaksiya yox idi. Həmin o cinayətkar yenə Azərbaycan dilində mənə dedi ki, əlindəki o təmini yəni doğrayacağım, gəl bura. Dedim, gəl. Mən elə buna gəl dedim beləncinə, polis qanunları buna uzatdı, dedi ki, əlləri qoydu. Yardımı göstərirdilər bizim əməkdaşlar. Təcil tip yardımı göstərdik. Təcil tip yardım gələndən sonra təcil tip yardımı götürdülər, nasilkada qoydular məni. Orada ilk tip yardımı heç kim göstərmirdi. Yolda da eşidirəm ki, indi yara içində də olsaq, nəsə eşidirsə, nəsə yaddaşında qalır. Xəstəxana deyir ki, bəs yaralı gətiririk. Xəstəxana deyir ki, yox, biz onu qəbul edə bilmədik. Biz də yarı yolluca çatmışdıq. Təzdən oradan dəyişdilər xəstəxananı. O bir xəstəxanaya getdik. Orada qəbul elədilər. Amma ki, mənə əməliyyata 5 saatdan sonra aldılar. Qan axa-axa uzanmışdım lejankada ki, bəs haçan əməliyyat alacaqlar bizim. Ağrıya-ağrıya. Mən görürəm ki, bu düşünülmüş, planlaşdırılmış bir addım idi. Çünki yəni vətəndaş gəlir qəbula, biz qəbul edirik. Ancaq ki, normal gəlir sualını verir, problemini həll edir, gedir. Bu, iki dolu maqazin, tapanca və dəmir alətlər hansı qırmaqlıq, dağıtmaqlıq. Bu, İran diplomatik polisinin bircə ondan planlaşdırıldığı bir addım idi. Çünki heç vaxt yəni mən eşitməmişəm ki, diplomatik tarixində səfirliyə, hansısa səfirliyə avtomatla girib, onu bayağı adam öldürüb çıxalım. İran diplomatik polisi ora gələn hər bir vətəndaşını qeyd edir. Kim gəldi, kim getdi, saat neçədə gəldi. Dərzi biz diplomatların da çölə çıxmağını qeyd edir. Sonradan mən xəbərlərdən falan oxumuşam ki, o gəlib orada yoldaşını axtarmağa. Əvvəl o demək istəyirəm ki, yoldaşını axtarmağa gələn iki dolu maqazin Kalaşnikovla tapanca ilə gəlmir. Rəsmi şəkildə məktub yazıb müraciət edə bilərdi. Xarici İşlər Nazirliyinə, Xarici İşlər Nazirliyi bizim səfirliyimizə axtara bilərdilər. Yəni, bunlar hamısı yalandı. Konkret onun fikri o idi ki, gəlsin terroru törətsin. Bütün binada yaşayan ailələri qırsın, öldürsün, istəyindən ayrı olsun.